Ötən gün Bakıda etiraz məqsədi ilə Heydər Əliyev prospektini bağlayan yük maşını sürücüləri inzibati qaydada həbs edilib. Sürücülər Fəxrəddin Məlikov və Mirələm Məmmədov inzibati xətalar məcəlləsinin 535-ci polisin qanunu əmrinə tabi olmama və 510-cu xırda xuliqanlıq maddələri ilə təqsirli biliniblər. Nərimanov rayon məhkəməsinin qərarı ilə hər 3 sürücü inzibati qaydada 30 sutka həbs olunub. Yolu bağlayan digər yük maşını sürücüsü Rəmiş Cəfərov barəsində isə 2 aylık həbs qəti imkan tədbiri seçilib. O, Cinayət Məcəlləsinin 233-cü İctimai Qaydanın pozulmasına səbəb olan hərəkətləri təşkil etmə və ya bu cür hərəkətlərdə fəal iştirak etmə maddəsi ilə ittiham olunub. Hökum verilərsə, onu 2 ilə qədər həbs cəzası gözləyir.